Türkiyənin İstanbul şəhərində start götürən Beyumi Transasiya 2012 adlı ekspedisiya Türkiyə, Gürcüstan, Azərbaycan, Rusiya, Qazaxıstan, Özbəkistan, Qırğızıstan dövlətlərini əhatə etməklə Çinin Tianjin vilayətində başa çatacaq. Qədim İpək yolu üstündən keçən marşrutun ümumi uzunluğu 17.000 kilometrdir. Müddəti isə 58 gecə 59 gündür. Avtotur iştirakçıları Amerika Birleşmiş Ştatları, Malayziya, Singapur, Yunanistan, Norveç, Çin, Rusiya vətəndaşları olmaqla 33 nəfərdən ibarətdir. Şəkidə 2 gün qalacaq avtotur iştirakçıları bu zaman ərzində rayonun qədim tarixi və mədəni abidələrini, əfsanəvi və dini məbədlərini ziyarət edəcəklər. Transasiya layihəsi Azərbaycanda 22-si tarixlərində həyata keçiriləcək. Belə ki, 20-si iyul tarixində Azərbaycanın deməli Balakən rayonu ərazisindən deməli ölkəmizə daxil oldular və 22-si SDK Kömrü sərhəd keçid məntəqəsində biz onları Rusiyaya göndərəcəyik. Layihənin özü çox böyük bir layihədir. Burada deməli 9 ölkə iştirak edir. Demək olar ki, əksər Avropa ölkələrinin vətəndaşları və eyni zamanda Asiya ölkələrinin vətəndaşları iştirak edir. Ekspedisiyanın keçirilməsində məqsəd turizm sektorunun inkişafı, Azərbaycanın turizm iqtisadi və mədəni tarixi potensialı ilə yaxından tanışlıq və bu imkanların dünyada sistemli şəkildə təbliğindən ibarətdir. Bir ölkə haqqında ilk təsəvvür onun sərhədlərindən başlayır. Burada hər bir şeyin planlaşdırılmış şəkildə olması bütün ekspedisiya iştirakçılarında müsbət təəssürat yaratdı. Ölkənin gözəlliyi məni çox təəccübləndirdi. Burada əsas məqsəd ekspedisiyanın iştirakçıları tərəfindən, daha dəqiq desək Malayziya vətəndaşları tərəfindən səyahət etdiyimiz ölkələrə sülh gətirməkdir. Biz həmçinin ölkələr arasında sərhədləri genişləndirmək və Azərbaycanla Malayziya arasında dostluq əlaqələrini qurmaq istəyirik. Bununla da biz Malayziya adlı bir ölkənin mövcud olduğunu bildirmək istəyirik. Bütün bunlar da gələcəkdə iki ölkə arasında turizm və biznes əlaqələrinin inkişaf etməsinə gətirib çıxaracaq. Bir sözlə biz səfərimizlə yeni-yeni ölkələr, sərhədlər kəşf etməyə, bu ölkələrə öz müsbət emosiyalarımızı ötürməyə çalışırıq. Qeyd edək ki, avtotur iştirakçıları ekspedisiya ərzində çadırlarda gecələyir. Bu layihənin Azərbaycanın turizm bölgəsi kimi tanıdılmasında və turist axınının cəlb olunmasında böyük rol olacağı düşünülür. Gülşən Aslanova, Məmməd Məmmədov, Raqif Cəfərov, Kanal İS Xəbər.